Salam əziz YouTube izləyicilərimiz. Bugün sizlər MHM Test Bankından deməli isim bölməsinin səhvlərinə baxırıq. Başlığı qoy ki, cəmat görsün, biraz yuxarı qaldır. Əla. Deməli, texniki tərəfimiz müşabəyə tabi edir burada. Bu arada deməli o gün statistikaya baxıram ki, deməli videoları izləyənlərin yarısı abunədir, yarısı abunə deyil. 100%. Bax, o yarısı abunə deyil deyə mən cipi ala bilmirəm. Orada ki, abunə olun. Orada abunə düyməsi var. Sonra zəng işarəsini basırsınız ki, videolar haqqında məlumat gəlsin sizə və s. və ilaxır. Belə, bəyənə bilərsiniz, xoşunuz gəlirsə, gəlməsə bəyənməyə bilərsiniz, paylaşa bilərsiniz. Yəni, bizə dəstək olsanız, biz də daha çox adama çatırıq, daha çox adama faydamız toxunar. Təşəkkür edirəm. Abunə olmağı unutmayın, o yerdə qalan 50%. Deməli, ya isim bölməsi, başlayaq, ya səhvlər. 29. 26. 26. 26. Hə, hansı isimlərin kökü feil olsa da feildən düzəlmə. Biz nə demişdik? Biz demişdik ki, düzəlmə söhbətini görsək, hara baxırıq? Sonuncu lektik şəkilçin əvvəlmə. Deməli, axtar, axtarış, küs, küskün, küskünlük, sür, sürü, sür, sürü, sürücü, yox olmadı bu. Sür, ücülü, bağışlayın. Sür, ücülük, sonra soyu, soyut, soyducu, düz, günlük. Hə, indi bizə nə deyir? Deyir ki, kökü feil olsadır. Birincisi, bulan hamısının kökü feildir. Düzdür mü? Hamısının kökü feildir. Amma deyir, feildən düzəlməsin. Sürücülük. Nədən düzəlib? İsmindən. Sonra küskünlük nədən düzəlib? Sifətdən. Görsünüz, sonuncu leksik şəklinin qabağına baxırıq. Sonra düzgünlük nədən düzəlib? Sifətdən. Soyducunun kökü də feildir. Amma yenə o nədən düzəlib? Soyutmaq feilini onlara buradan dördü də çıxırıq. Bir də buradan çıxmışdır ki, cəmi bir lektik şəkilçi var. Cavabımız nə olur burada? 2, 3, 5. Bəli. Soyucu isimdir. Sonra, yəni, hər ikisi görə işlənə bilər də, yəni. 29-a qədər. Yoxdur ki, heçsində. 34. 29-a qədər 34. Əladır. Bir nə orada vaxt aparıq, cəzə dərsi keçir. Nəsə, 29. Fərqləndirilmiş söz təsirli çaldırılır. Biz nə demişdik? Biz demişdik ki, təsirli çal nə ilə əlaqələnməlidir? Feillə əlaqələnməlidir. Burada da məsələn, birinci cümlədə baxıram ki, feil yoxdur. Ona elə buyurla çıxıram ki, burada feil yoxdur. Bizə məktubu yazandan sonra gedib, bizə məktubu yazıb. Görürsünüz, feilə bağlanmalıdır. Aydındır, feilə. Təsirli çal nə olur olsun, feillə əlaqələnməlidir. Əks halda sən təsirli çal olduğunu iddia eləyənməzsən. Günahı o idi, baba burada feil yoxdur, ona elə bunu çıxıram. Dostları, onun dostları, yəni onun dostları mübtədadır. Təhsili çalan mübtədə ola bilməz. Həyatı qalmaqallarda keçib, mübtədə ola bilməz. Bəs salam. Çünki mübtədə hansı hal olmalı idi? Adlı xal. Sonra, davam eləyək. 34. 34. Hə, fəqrəmin sözlərinin birində öz 4 mənsubiyyə şəkilsin. Mənsubiyyət. Bura gələndə kitabı gətirin. Bax, nə gətirin kitabı? Öz sürdür, üçün şəxsin mənsubiyyətidir. Yəni, mən onun qabağına onun sözünü ata bilərəm. Məsələn, bura gələndə onun kitabı gətirin olmur. Onun çantamı hara tapmışsan olmur. Onun həyatı burada sona çatıb. Aha, görsünüz. Onun telefonumu olmur, onun sirrimi olmur. Yəni, öz sürdür, üçün şəxsin mənsubiyyətidir. Bu qədər sadə. Bu nəyəsə filan? 38. 38. Hansı sözə xəbəri şəkilçi qoşula da bilər, qoşulmaya da bilər? İlk növbədə sualı necə anlamışıq? Gülarə. Hə, sualı necə anlamışıq Gülarə? Hə? Deməli, bax, ismin hansı halı xəbəri şəkilçi qəbul edənməz? Təsirli. Əla, təsirli çal. Necə yəni? Gəlləm də, bir gəlləm, incazə ver. Deməli, burasını bildin. Yəni, burada xəbəli şəkilçi qoşulmaya bilər deyəndə, qoşulmaya bilən hal hansı haldır? Təsirlik hal, əla, burasını bildin. İndi qoşula bilər deyirsə, deməli, mən bunu təsirlik hal kimi də düşünməyə bilərəm. İndi nə başqa nə şəkilçi olur? Cəbət. Baxın, həmişə yadda saxlayın. Əgər bir sualın şərti hissəlidirsə, bir neçə hissədən ibarətsə, çalışın hissə-hissə onu edin. Görsən, bunu rahat tapdın, olmaya bilər təsirlik hal. Sonra şübhələnməlisən ki, niyə mən bunu həm də ola bilər kimi götürməliyəm? Ha, mən bunu həm də mənsubiyyə şəkildir. İndi görəndə o da belə çıxır ki, o xəbəri şəkildir ki, artırılmış görəndə o mənsubiyyətdir. Artırılmış görəndə mi? Bax, deyir ki, qoşulmaya bilər.
Bu yerli kar, bu yönlü kar, bu yerli kar, bu çıxışlı kar. Bunların dördü de təhsili kar, şey, xəbərlik qəbul edə bilər. Xəbərlik qəbul edəmiyən hal təhsili kar. Bəs salam. Başqa hal var? Var, gelin, mən yerli kar. 45. 45. Bunu buna verir. 45. Gözləyin. 45. Yerli karlı isimlərlə başlayır. Yerli karlı isimlər. Ha, deməli, sən isimdir? Yox. Yox, o yes bunu çıxıram. Evdəki, daki, daki, daki nə düzəldir? Əla, üçlə, dördü çıxırıq. Bura. Yəni, niyə özü yormuşsunuz ki? Nədir burada çətini? Kimdir bunu səhv edən? Sən arada dərslər bırak, yaxşı olur. Bizimki, sizinki, bizimkilərdəki deyil, bizimki deyil. Bizimkilərdəki olsaydı sifət olacaq. Bizimki, sizinki sözləri isimdir. Hə? 56. 56. Xeyr. Niyə mən salxın dən özüm olur ki? İzah eləyəcəm, izah eləyəcəm. Bax, salxın, səbirli olun, o budağın adıdır. Oradan üzümləri qoparsan belə yenə salxındır. Və yaxud, əgər sən üzümləri oradan qoparıb ovucuna yıxsan, yenə ona salxın deyəcəksən, ha? Üzümü oradan qoparsan, ovcuna yıxsan üzüm gilələrini. İndi o salxım olur üst tərəfdə, biz tərəfdə də olmur. Salxım, bax, toplu isim o demək, elincisi yaşından çox. Hə, neçəyə baxıram? 57. 56 kimdədir? Baxmaq ehtiyac var. Yağlı 57. Tellərini doluyur boynuma ay gecələr. Bizi təhlil eləmək lazımdır, görək bu nə deyil. Tellərinin boynuma ay gecələr. Ay gecələr. Bu nədir? Hansı mütkisəsidir? Ay mübtadadır. Bu da gecələr zəfliyidir. Gecələr. Sonra, mənim sirdaşımsınız. Gecələr, ay gecələr. Deməli, bu nədir? Buradakı gecə isimdir. Aydındır. Bu da cəm şəkilçidir. Deməli, birinci cümlədəki nə oldu? Zərf. Tellərini dolayır boynuma ay gecələr. Yəni, ay gecələr tellərini boynuma doluyur. Nə zaman? Gecələr, gündüz olmayacaq, hər halda gecə. Tamam, baxırıq. Gecələr sözlərinin hamısı isimdir. Səhv, çünki birinci nə idi? Zərf. Üç sözdən mənsubə şəkilsiz işlənir. Tellərini, mənim boynuma, mənim sirdaşım. Düzdür? Bəli, ikini götürürük. Yerli kaldı olan isim işlənməyib. Yerli kaldı olan söz var, amma o da isim deyil. Hansının kisəsidir bu? Əvəzlik. İşləməyib də, üzr istəyirəm, doğru fikir. Sonra dörd isim cəm şəkilsiz qəbul edib. Bir, 2, 3. Dördüncüsünü görürük. Xeyr. Bu nədir? Zərf. Deməli, dördü də çıxdım. Mənsubə şəkilli sözlər fərqli hallardadır. Tellərini təsirli kal, boynuma yönlü kal, sirdaşımsınız, adlı xal. Deməli, 5-də doğru fikirdir. Cavab devəndi. Mən dörd isimlə nədir? Bəli. Nə daxil? Mütkisəsini cümləsini dəhdi qarışdırmaq. 58. Hiləgər düşmən dilənçi adamla, dilənçi adamı onların ordusuna göndərdi. Aha. Deyil üçün, deyil üçün. Neynəmək lazımdır? Cümlədə dörd isim var. Bir, iki, üç, dörd. Doğru fikir. İsimlərdən ikisi adlı xaldadır. Bax, düşmən, mübtadadır. Görürsünüz, adlı xaldadır. Dilənçi, yenə hansı sifətin sualına cavab verib, çı isimli geri gəlmişkən. Yeri gəlmişsən, dilənçi sözü, yeganə sözü ki, çı, feylə qoşulub. Onda bilin, normalı çı adlara qoşulmanıdır. Sonra, deməli, ikisi adlı xaldadır. Bəli, ikisi adlı xaldadır. Dilənçi və düşmən sözləri adlı xaldadır. İsimlərdən biri yəlik, biri təhsili xaldadır. Baxaq görək, adamı təhsili xaldadır, ordusuna yönlü xaldadır. Deməli, bu səhv fikirdir. Üçü çıxıram. Düzəltmə isim feildən düzəlib. Bəli, dilənçi nədən düzəlib? Feildən. 1-2-4, fərqləndirilən söz formada cəmlik bildirir, formaca, yoxsa məzmunca. Bəli, formaca cəmlik üçün bizə nə lazımdır? Lar 2 lazımdır, deməli bu səhv fikirdir. 1-2-4, bunu biz keçən dəfə danışmışdıq. Sözün kökü yox, dil, dilə, diləndir, nə belə? 59. 59. Eyler-Ven diagramı, beyni şəkli. Birinci bu sözlər haqqında hansı hökm irəli sürməliyik? Bu milli sözdür. Bunda sahib düşmüyüb. Deməli, bu hansı haldadır? Təzə halda o. Düşmüyüb.
müşavət düşmüyüb. Təhsilli kağıt. Təhsilli kağıt. Amma bunda düşüb. Mən bunu nə düşünə bilərəm? Adlıq da düşünə bilərəm. İndi nə olur siz tərəfdə? Yerək də düşünə bilərəm. Düzdür mü? İndi gəlin baxaq. Cümlədə xəbər kimi işlənə bilməz. Bəli, çünki təhsilli kağıt cümlədə xəbər olmaz. Deməli, bir doğrudur və yerindədir. Düzdür? Gəldik. Aid olduğu halı dəqiqlə demək olar. Bəli, dəqiq deyə, mənə demişdik, milli sözlər dəqiq demək olur. Hal şəkilci qəbul edənlə saytını itirir. Xeyr, bu səhvdir, çünki ancaq buna aiddir. Mənsubiyyət şəkilci qəbul edib. Mənsubiyyət şəkilci xeyr, çünki bu nə şəkilcidir? Hal, 4-də çıxıram, sonra gəldik, 5. Yerli kalı söz kimi düşünmək olar, bəli. Düşünmək olar, düşünmək olar, 5 düzdür. Sonra 6. Daim özündən əvvəl yerli kalı söz tələb edir, xeyr. Nə daxili var? Əgər bu olsa, hə, bu olsa yox. Deməli, bu da səhv fikirdir. Cavabımız nə oldu? 1, 2, 5, cavab C bəndi. Bəli. Qucmaq fəilində. Qucmaq. Allah. Hə. Neçə? 64. Hə. Görünmür, biraz bunu çək. Əla, baxın bura. Bu sualı kimlər səfiri bəlini qaldırsın? Hə, izah edirəm. İzah edirəm. Baxın, bax, sizə belə sual düşür. Birinci, burada nəyə verim, baxmaq lazımdır. Deyirəm ki, bax, belə bir nümunə yazıram da. Ata nəsihətini unutma. Düzdür, nə etmə? Unutma. Nəyi unutma? Ata nəsihətini. İndi yazıram bura ki, baxın bura. Ata nəsihətini verdi. Nə etdi? Verdi. Kim? Məsələn, uydururam. Aslında belə təhlil yoxdur. Kim eləyib? Ata. Ata nə eləyib? Nəsihətini verib. Düzdür. Bax, burada niyə bununla bir yerdədir? Burada niyə ayrıdır? Nəyə baxdı? Xəbərlə əlaqələndir. İndi gəlin bura. Baxın bura. Xəzinədir. Heç cümləyə baxmağa ehtiyac yox. Xəzinədir. Nə? Nə xəzinədir? Alınır o, həyat xəritəsi deyə bir xəzinə ola bilir. Nə xəzinədir? Həyat. Həyat necə xəzinədir? Xəritəsi gizli saxlanmış xəzinə. Gördünüz, bu buna birləşmədir. İndi gəldik. Var verə bilməz. Nə? Azadlıq yoxsa azadlıq ağacı? Urra. Görsünüz bundan bir yerdə. Sonra gəldik. Ana borcu heç özünə bilməyən varlıqdır. Varlıqdır. Kim? Ana yoxsa ana borcu varlıqdır? Ana. Analar. Ana. Aha. Sonra tanınar kim? Görsünüz, tək deyirsən bunu. İnsan əməli tanınar demirsən. Sonra fəsildir nə? Yaz. Şu. Tutduz məsələni. Yəni burada söz birləşməsi olub olmadı müəyyən eləməyəcək, xəbərə bağlayacaqsın. Ən bəsit yolu. Hə. Qaytar ora. Qaytar. Bala, ana borcu adı varlıq var siz tərəfdə. Elə bir varlıq var. Varlıqdır. Kim? Ana. Hansı haldadır? Bir də eşitmirəm. Bir dəqiqə. Necə? Bəli. Bəli, məna, məna. Ümumiyyətlə, yada saxlayın ki, birinci adı məna olmalıdır. Məna nə əlaqələndirməlisən? Başqa yolun yoxdur ki. Hə, 65. Bir növrəsi dərin olmayanların mərtəbəsini artırmaq içərdəkilər üçün deyil, həm də ətrafdakilər üçün təhlükəlidir. Deməli, bir növrəsi, bir isimləri tapa, mərtəbəsini, sonra, fisyo, geri gəlmiş ki, Temboli Azərbaycan dərsindəkdir, fisyo, Temboli Azərbaycan dərsindəkdir. İnsanlar orada aşağıdan yazacaqlar. Həştəd yox, keşkən. Gedi bir lügəti aç, bax ki, qardaş, orada həştəd sözü var. Özümü öldürüb nəsə bir şey izah edirəm. O qalır bir qıraqda. Amma bir yazın müəllim saqqallı olmaz. Qalmışam belə ki. Yəni, niyə də, qardaş? Niyə? Axı, niyə də, niyə? Niyə? Hə, nəsə? Deyir, qanunlara ziddi, nəsə? Hə, o. Bünövrəsi, onun bünövrəsi, bax, onun bünövrəsi, bu adlı haldadır.
Mertəbəsini, zaten burada iki tane i varsa, biri mütləq təhsili çaldı hatta. Adlıq və təhsili çaldı. Onun bünövrəsini təhsil edin, baxın. Necə? Onun bünövrəsi. Hə, onun artıra biləndə deməli məsuliyyət ki, onun artırdım da. Onun artırdım bura, düzdür. O, yo, hə, məsələ odur ki, o tərkiblə əlaqəli anlayışdır, ona görə. Öz bünövrəsi dərin olmayan artıra bilərsən qabaran, dəqiq olsun. Hə. Sonra, səhvləri olub deməyənlərimiz var aramızda. Aha. 75-ə baxaq. 71. Məndə də uşaq vaxtı olurdu. Bilməyəndə iki variant arasında qalırdım. 71. Qeyri-müəyyən təhsili çaldı olan söz yerində deyil. Bu nə deməkdir? Qulaq asın. İzah edirəm. Azərbaycan dilində cümlə konstruksiyasına görə mən sizə mani olmuram ki. Ha, bu qız düz yazıb. Onlar baxmayaq da bu qız düz yazıb. Deməli, cümlə konstruksiyasına görə qeyri-müəyyən təhsili çal feilin yanında olmalı. Xəbərin yox ha, feilin. Məsələn, bax, deyirəm ki, Atlas kitab oxuyur. Zeynə də sən onu. Kitab oxuyur. Kitab oxuyur. Yəni, bu qeyri-müəyyən təhsili çal nəyin qabağındadır? Feilin qabağındadır. Bəzən elə olur ki, o feildən uzaqlaşa bilir. Məsələn, bir kitabda Atlas oxur. Burada da onu deyir. Bax, fikir ver. Burada bax, bizi sevindirir. Görsən, feilin qabağında. Hədiyə aldıq feilin qabağında. Uğur qazanmaq zaten bir dənə sözdür. Sonra kitab aldım feilin qabağında. Amma bax kitab da aldım. Arasında neçə dənə söz var? İki dənə. 85. 81. Biri fərqlidir, düzəlmə baxımından. Qucaq, qucmaq feilindən, səpin, səpmək feilindən, keçil, keçmək feilindən, qaçqın, qaçmaq feilindən, düz, günlük, sifətdən. Düzəlmə deyirsə, o saat. Bilin ki, sizdən şəkilçinə oynayacaqlar. Ona elə biraz ona diqqət edin. 85. İsmin sifəti izaf etdiyi nümunə. İsmi. Hə, nə yazmışsan? İsmin sifəti aid etdim. Niyə, bala? Daş qəlbinizdəki. Qəlbinizdəki sifətdir. Daş da isimdir də. Burada olub hansı qəlb? Daş qəlbiniz. Görürsən, bax, budur. İsim sifətə aid. Bəsdə? Deməli, qayda belədir. Bir sirr açım. Yadında qalsın həmişə. Testə bir cavab olur. Budursa bu deyil. Sən götürdün D bəndində səhərki sifətdir də. Sifət ismi aiddir. Bizə lazımdır ki, isim sifəti aid olsun. Tamam, tamam. 98. 93. 93. 93. 93. Tuta bilmirsən, ona görə. Aha. 93. Mənsubə şəkilçili ismin təhsili çaldı işlərini cümlə. Deməli, orada ını olmalıdır. Inı. Nə? De, de. Hə, ını. Bax, burada ını var, amma bu isim deyil, körpə sifət. Elə deyil. Sonra aşağısını, bu zəhvdir. Elədir. Eləsini, əvəzlikdir. Sonra meyvəsini, meyvə ağzını ilk sözü sizlərə. Biz tərəfdə. Yaxşı sifətdə. Yaxşı sifətdə. De. Meyvəsin. 90? 98. Nə oldu? 98. Kökü isimdir. Bəs şey, çoğunduru. 98. Gün ortadan sonradır. Yeməkdən sonra həzm olmalıdır. Kökü isim. Kökü isimlə amonim olan düzəltmə söz. Kökü isimlə amonim olan düzəltmə söz. Deməli, gəl düzəltmə sözlərə baxaq. Hilə gəlik. Sözün kökü amonimdir. Hə? Amonimdir siz tərəfdə. Biz tərəfdə də amonimdir. Sonra, atmacalar. At, maca. Amonimdir. İsimlə amonimdir. At feylidir. İsimlə amonimdir. Cavab B. Sonra, burada yoxdur düzəltmə. Burada var sıxıntı. Amonimdir ancaq sifətlə. Sıx sifətlə. Bu da bizə lazım deyil. Qızcığaz.
zaten isimdir. Yani fail değil çünkü onun ismini anamonim götürüyorum. Bu isimdi ama fail ile anamonim. Yani, are you stand me? Dilin başa düşürsünüz. 97. Neyse? 97. Cemde olan ismin feyle ait olduğu cümleler. Nedir? Yine o sırrı açıram ki. Bak ağırlı. Beynemirsin. Gel bak, dertler sözü hansı sözle alakalanır orada? Hiç deme, hiç kim demesin. Ha? O feyli derman sefte. Derman mak feyli var, yok. Bak görsen buna bağlan. Ama sonra vesayetlerini elde ettiler. Görsen bak vesayetlerini elde ettiler. Bak bu. Təsirli çağlı söz feyli ait. Zərf ayıb deyil, nə mənim? Əldə etmək təzə zərfdir. Vəsaitlərini bugün əlaqələnir belə bir şey. Biz yedək səbrin, əlaqələnir, düz gəlir bu ifadə. Əlaqələnmək nə deməkdir? Bağlanmaq deməkdir. Xeyr, xeyr, elə şey qayda yoxdur. Yox, yox, təbii ki. Nə dəxili var orada? İndi orada bir yana xitab verilsəydi, ona bağlayacaqdır. Elə şey yoxdur. Bağlanmaq, vəsaitlərini əldə etdilər. Təhsili cəzatın feylə bağlanır. Hı? Ha. 107. 99. Bir türlü o yüzü keçə bilmirik. Sonra deyəcəklər mənim türk sözündən istifadə elədi. Aya bir türlü yox. İsimlə bağlı doğru fikirlər. Bilsən bizim cəmiyyətimiz bəzi nümunələri bilsən necə müəllim istəyir? Yəni belə kostyumlu zatlar, qalstuk belə boğazına kimi üz tərtəmiz filan nə bilim nə. Gəlsin eynəyə belə burnunun üstündə. İsimlə bağlı doğru fikirlərdir. Ümumiyyətlə, məsələ ondan da ölür, məsələ aqressiyadır. Aqressiya. Yəni, bir var, məsələn, mən Gülaraya deyirəm ki, bunu niyə belə eləmsən? Bəhsən, olar mı bunu belə eləməyəsən? Belə eləsən daha yaxşı olar. Yəni, bunu bu forma deməkdənsə, bir də var, oturur klaviaturanın dalında adam. O qədər uşaqlıq travması var ki adamda, o qədər özünü cəmiyyətə sübut eləmək arzusu var ki içində. Fikrim çatdı mı? Və onu ora şey eləyir. Niyə? Çünki onu heç kim görmür və ona bir şəxsiyyət qazandırır sosial şəbəkə. Özündə hiss eləmə də onun özündə görür ki, bəs salam. Məsələn, mənim daim bir dəfə şeyin, nədir o? Bu Zəfər müharibəsi vaxtı, Vətən müharibəsi vaxtı, 44 günün Zəfər döyüşləri vaxtı bu Emmanuel Macron yoxdur, Fransa prezidenti. Onun şəklinin altına yazmışdı ki, xox qoxdu qalaq. Yəni daim elə bilirdi ki, deməli, Macron işi gücü qutarı, mənim daimin ora yazdığı rəyi oxuyur. Başa düşürsünüz, məsələ babudur, sosial şəbəkənin insanlara qazandırdığı xarakter məsələsi var. Bəli, mən bunu yazdım, əla, dram, bu müəllim, travmalı, travma. Deyil. Təsiri hal xəbərlə ola bilmir. Feillə. Xəbər ola bilmir. Xəbər ola bilmir. Ha. Amma feillə əlaqələnir. Bala, xəbər ola bilmir başqa şeydir. Feillə əlaqələnir başqa şeydir. Məsələn, filankəs maşın sürə bilmir başqa şeydir. Maşında gedə bilir başqa şeydir. Ha. Onun nə daxili var? Xəbər olmur, feillə bağlanır da. Sonra? Ha. Nümunələrim idealdır, bilirəm. Ha. İsimlə bağlı doğru fikir. Kimdir bunu səhv eləyən? Tamam. El işlə güləcəyi narahat olmayın. Qeyrməyən yəli çalıb bir işləmə məqamı var. Bəli. Qeyrməyən yəli çalıb bədbaxtdır. Ancaq ikinci növ təyinə söz birləşməsinin asıl tərəfi olur. Başqa bir işi yüzü yoxdur. Qeyrməyən yəli çalıb. Varsa deyin ha. Deməli bir. İsimlər hal şəkilsini arzıl qəbul edib hallanır. İsimdə bir dənə hal şəkilsi olar da. Elə isim var, 2 dənə, 3 dənə, 4 dənə hal şəkilsi olsun. Qara güvənlikdə var. Sonra deməli yerli-kalı isim cümlələrə təyin ola bilməz. Yerli-kalı əvəzlik təyin ola bilər bizim sinir. Yerli-kalı isim ola bilməz. Adlı-kalı isimlər həmişə başlanan formada olur. Xeyr, nə dəxili var? Məsələn, burada götürək, A, Tala, adlı-kaldadır, adlı-kaldadır. Başlanan formadadır, xeyr. Görlük-kalı xəbər əsindatı yalaqaya girə bilir, bəli. Zaten demişdi ki, görlük, yerlik çıxışlıq al. Ancaq elə bu cümlənin zəifli tamlıq olaraq xəbərlə əlaqələnirlər. Məsələn, sənə dedim, uşağa dedim, isim yazıq da bura. Uşağa dedim, kimə uşağa? 104 qaldır görək. Yalnız ikinci növ təyinə söz birləşməsinin az tərəfi, başqa bir funksiyası mümkün deyil onun, mümkün deyil.
Hə. 4. Satdığın mallarda halallıq olsun deyə çəki daşlarından istifadə etmək. Çəki adəti. Bəli, bu leksikdir, bu qramatik. 107. Neçədən sualı toplam? 180. Buradayıq sayarak. 107. Dostlarını görəndən sevincindən dili topuq vurur. Bax, indi burada bir şey izah edəcəm. Forzoloji deyilən frazioloji. Səbirli ol deyəcəm. Bəli. Ha, Gülər. Qulaq as. Qulaq asın. Birincisi, bunu qulağınıza sırğa edin. Bax, ən müdafiələri belə deyir, ən çox işlədikləri yer babudur. Sevincindən dili topuq vurur. Dili topuq vurmaq ifadəsi frazioloji birləşmədir. Yəni, sən burada bu və bu isimlərdən danışa bilmərsin. Çox naxı yer. Axı, mən onu sizə demişdim. Leksika bölməsə demişdim ki, frazı birləşmələrin içinə girmək olmaz. Olmaz. Qəti, o bir dənə feil. Yəni, burada dili sözü yox. Görmürəm mən onu. Aydındım, indi baxaq. Təhsili calda işləmiş isim müstəqil cümlə özvi deyil. Bəli, dostlarını görəndə feili bağlamanın tərkibidir. Bax, bu cümlə özvi deyil. Bir düz. Adı halda işləmiş iki isim var. Xeyr. Bax, bunları mən görmürəm. Çünki dili topuq vurmaq bir dənə frazoloji feildir. Getdi, birləşmədi yəni. Mənsifə şəxsi qəbul etmiş üç isim var. Xeyr, yenə bunu çıxıram. Deməli, yenə bu səhvdir. İki dənədir, bir və iki. Çıxışlıq halı isim feildən düzəlib. Sevin, sevinç. Bəli, sevin, sevinç. Dörd. İsimlərdə birinin aid olur. Şəxs dəqiq deyil. Hə, baxın, bunu sizə demişdim. Sənin dostlarını, yoxsa onun dostlarını. İki cür düşünə bilərəm. Görsünüz. 1, 4, 5. Cavab evet. 111. Ağladan bir ney kimi? Avazı eşkim bilənd. Hə. Hansı nümunədəki söz iki dəfə hal şəkli qəbul edir? Baxın, bunu mən sizə izah edim. Əslində Azərbaycan dilində bir söz, qulaq as. Azərbaycanda bir söz iki dəfə alana bilməz. Bu qanundur. Amma bəzən o ləzilək şəkilçilər var, özündən qrammatik şəkilçi avağa buraxı bilirlər. Məsələn, sənin, bu haldır, düzdür, səninkilərin, yenə bir dənə hal. Amma bu nədir? Bu, bir ismin iki dəfə hallanması deyil. Bir, yəni, bir sözün iki dəfə hallanması deyil. Bir sözdə iki dənə hal şəkilçinin olması deyil. Fikim çatdı. İndi burada da digər bir məsələ isə, nədir? Məsələn, deyək ki, nümunə əgər səninkidirsə, bu sənindirsə, mən bunu hansı hal deyirəm? Yəlikam. Bax, diqqətlə baxın, sənin sözü hansı haldır? Yəlikam. Amma mən eyni şey səninki sözünə deyə bilmərəm. Səninki sözü hansı haldadır? Adlı halda. Düzdür. Deməli, mən burada hal şəkilçisi var. Amma bu sözün halını dəyişə bilib? Xeyr, dəyişə bilmib ki? Əhsən, indi mən bunu hala salmaq üçün məcburam. Hal şəkilsi əlavə edin. Bax, bu məsələ bundan yaranır. İndi burada da... Yox, orada ımız məsuliyyətdir. Hal deyir. Söz anı... Sizinkilərdir. Sizinkilərdir. Görsən, bax, bu bir... Dəhbər. Biliriz, bax, yenə deyirəm. Bu bir sözün iki dəfə hallanması demək deyil. Çünki biz söz yerinə sözün harasına baxırıq? Başlanğıc formasına, düzdür. Aləfə, biz söz yerinə sözün harasına baxırıq? Başlanğıc formasına. Deməli, başlanı sorma adlı xaldır. Hə. Neçə? 118. Kitablarımı, mənim kitablarımı, insanların dərdləri, onların dərdləri, onların çantası, onların şeyləri, onların sırğaları, bizim rayonumuz. Hə, bu, bir dəqiqə, bu başqa şeydir. Bir dəqiqə, yəni, uzaqdan baxım. Səbili o. Şəxsə görə digərlərindən fərqli. Hə də, şəxs. Şəxs, birinci şəxs, birinci şəxs. İkinci şəxs. Onun çantası, üçüncü şəxs. Bu insanların dərdləri, üçüncü şəxs. Dı? Günəl sənin sırğalarını ona vermişdi. Sənin sırğaları. Yox, mənsub, isim şəxsə görə digərlərinə fərq. Bu, ikinci şəxs. Elədir, sənin sırğaların. Amma digərləri
maraqlı deyə. Deməli, burada məsələ nədir? Kitablarımla rayonumuz birinci şəxsdədir. Başqa yolu yoxdur. Dərdləri ilə çantasında sözləri üçün şəxsdir. Fərqli olan D bəndidir. Əgər bunu belə hazırlamışsa, qağa, bilmirəm valla. Yəni, bu, ancaq bu bura gedir. Başqa yolu yox. Demirsə, D verib cavab. Bundan başqa yolu yoxdur. Budur, vəssalam. Çünki, bax, yenə də kitablarım və rayonumuz birinci şəxsi. Nə olsun təkcəmli? Onun dəxli yoxdur. Dərdlər çantası üçün şəxsədir. Bir dənə D bəni fərqlidir. Belə sual olur. Nə dəxli olur? Davam edir. At çəkmək. Eləm, eləşim. 138. Hə, neçə? 130? 138. Başqa heç kimi səhvi yoxdur. Səhv bu bir kiyan sabahsızdadır, eləm? Əla. 138. Qaydaram, qaydaram. İnsan anlayışı bildirən isimlər bəzən nə sonra cavab verə bilir. Hə, bu da qeyri-məngəllik və qeyri-məng təhsilik aldı. Vəssalam. Dost qapısı müəllim axtarım. Bunu mən sizə demişdim. Qeyri-məyən yəli çal və qeyri-məyən təhsili çal bildirdiyi anlayışdan asılı olmayaraq nə sualına cavab verir? Qaytar 118. 122. O yanda olacaq. Musiqi və şeir həvəsi. Bax, bir dənə buna diqqət edin. Kim dedir bu səhv? Bax, bu qəşən sualdır. Bax, bura. Azca yuxarı qaldırdı. Elə bilmirəm. Bəs. Hə, musiqi və şeir əvəz. Gən əvvəl bunu təhlil edək. Nə edib? Keçib. Kimdən? Nənəsindən? Kimə? Ona? Nə? Bax, bax. Musiqi bir də nə? Şeir həvəsi. Bir də deyirəm ki, musiqi və şeir həvəsi. Yəni, həm musiqinin həvəsi, həm şeirin həvəsi. Elə də ola bilər, belə də ola bilər. Bax, diqqət edin. Deməli, bu adama bir musiqi keçib, bir də şeir həvəsi keçib. Bir də deyirəm ki, musiqi həvəsi və şeir həvəsi də elips baş verib. İki cür düşünə bilərəm bunu. Yəni, bunu aldıqal düşünə bilərəm. Qeyri, mən yəlikal düşünə bilərəm. Yəlikal şəkilçili deyirsə, orada mütləq şəkilçi olmalıdır. Burada da elə söz yoxdur. Baxın, yəlikalı söz desə başqa şey deyil. Yəni, qeyri, mən yəlikal da götürə bilərsə. Amma şəkilçili deyirsə, biz iki gözümüzə orada şəkilçini görməliyik. Bu qanun. İsimlərin hamısı sadədir. Musiqi, şeir, həvəs, nənə. Sadədir hamısı, urra. Fərqləndirən isim iki müxtəlif halda düşünülə bilər. İni dedim. Üç. İsimlər yəlik, yönlük və çıxışlıq haldadır. Yönlük halda ismi görürük burada. Söz var, o da hansının fiksəsidir? Həvəzlik, dördü çıxdım. Adlı halda olan isim işlənir. Bə, həvəs adlı haldadır. Nə oldu? 2-3-5, həcə. Sonra. Burada həvəsi təsindir. Xeyr, sı bitişi samiti mənsubiyyətdə olur. Əgər bir sözdə sı bitişi samiti varsa, qeyd şərti söz mənsubiyyət şəkilsin. Neçə? Bitti? 155. Xətrimi istəyənlər səhvlərini deyil, istəməyənlər demir. İsim sifətin xüsusiyyətini daşıyır, amma dil cümlə özrü deyil. Deməli, bax, bu sualın şərti iki şeydir. Bir, isim sifətin xüsusiyyətini daşısın. Gəl baxaq, görək harada isim sifətin xüsusiyyətini daşır. A bəndində isimlər bu sözlərdir, heç bir sifətin xüsusiyyətini daşımır. B bəndində qızıl sözlüyü, qızıl sırğasının qaşları tökülmüşdür, sifətin xüsusiyyətini daşıyır. Deməli, bunu çıxdım. Gümüşü kəmər, gümüşü zatən sifətdir, bunu da çıxıram. Bunu da çıxıram. Həyətdəki kərpiş təndir çoxdan tikili, burada var. Kərpiş isimdir, amma hansı təndir? Altdan xət çəkirəm, bundan işləyəcəm. Metal əşyalarınızı boşaldıb, sonra keçin. Hansı əşyalar? Metal əşyalar. İndi mənə lazımdır ki, gəlim ikinci hissəyə. Və o söz cümlə özü olmaz. Cümlə özü olmaması üçün, o söz ya xitab olmalıdır, ya da tərkibin içində. Burada da xitab yoxdur. E bəndində, nə edin, keçin, nə zaman? Sonra, nə zaman? Metal əşyalarınızı boşaldaraq. Nəyin içindədir? Feyli bağlama tərkibinin içində. Və biz də tərkibin içindən gəlir sözlə cümlə özü deyə bilərik. Heç abıqdır. 162.
Cümlədə üzərinə rəqəm qoyulan hansı isimləri ən azı iki sual işarəsinin yerinə yazmaq olar? Ən azı iki sual işarəsinin yerinə. Deməli, basqına hazırlaşarkən pusu qurmuşduq və bir neçə bölük düşməni düzlükdə qarşılayacaqdır. Baxaq. Qurursa düzəltmə olan bu isim feildən yaranıb. Deməli, gən əvvəl basqın, pusqu, bölük, düşmən, düzlük. Başqa yoxdur ki. Deməli, feildən, qurursa düzəltmə olan bu isim feildən yaranıb və adlıq haldadır. Basqına yönlük halda, pusqunu qurmaq təsirlik halda, bir neçə bölük düşmən bu adlıq halda, düzlükdə. Deməli, bura nə yazmalıyam? Üçü. Gəlin, bura üçü yazılamadır. Davam edirəm. Adlıq halda olmayan bu isim mənsubə şəkli qəbul etməyib. Adlıq halda deyil bu, mənsubə şəklisi yoxdur. Adlıq halda deyil bu, mənsubə şəklisi yoxdur. Deməli, bura yaza bilərəm 1-i, bura yaza bilərəm 2-ni. Adlıq halda olmayan bu isim mənsubə şəklisi qəbul etməyib. Bura yaza bilərəm 3-ü. Adlıq halda olmayan bu isim. Deməli, bölüyün ax yazdım, bu adlıq haldadır, bağışlayın. Düşməni təsirlik haldadır. Mənsubə şəklisi qəbul etməyib. Bura yaza bilərəm 4-ü. Düzlükdə də yerlik haldadır. Bura yaza bilərəm 5. Müstəqil cümlə üzvü olan bu ismin kökü amonimdir. Kökü amonim olan, müstəqil cümlə üzvü olan, kökü amonim olan isim bir budur, bir də budur. Hansı düşmən? Bir neçə düşməni, harda düzlükdə. Deməli, bura nə yazmalıyam? 3-5 düzlük. Tərkibində həm leksik, həm qrammatik şəkilçi olan bu isim, həm leksik, həm qrammatik şəkilçi olan bu isim, bir. Böl amonimdir. Böl amonimdir. Yox. Mən nə yazdım ki, bura? Siz bölü nə götürdüm? Tamam. Onda nə silməliyəm burada? Üçü silməliyəm. İsmin kökü amonimdir. Böl, hədə böl amonimdir öldə. Bağışlayın. Hə. Tərkibində həm leksik, həm qrammatik şəkilçi olan bu isim yerlik haldadır. Bir. Hansı haldadır? Leksik, qrammatik şəkilçi var. Yönlük haldadır. Deməli, bura yazdıran biri. Sonra leksik və qrammatik şəkilçi olan düzlükdə, amma bu yerlik haldadır. Və salam. Deməli, cavablarımız nə olur? Birlər, bir də beşlər. Cavab adı? Burada. Necə? 167. Bəyəndim. Ay, baxışda, baxışda. Sən ağır əsiyyət ol, yəni bunu yazıq qaldırmaq çətin. Nümunə ilə bağlı. Əladır, belə sualları özünüz yazmışsınız ki, yaşasın aqil mənim. Pul verək, qoy izah eləsin. Bir damcı kiçilt. Bir damcı kiçilt. Bir damcı, bir tık. Hə. Əladır. Uyğun fikirləri müəyyən edin. İlk misrada iki yerlik halı, üç adlıq halı isim var. Könül nəğməsisən, başın tacısan, tacısan, şuşan, nəğməsisən. Düzdür. Üç dənə, iki dənə yerlik var, üç dənə adlıq halı isim var. Bir. Mürəkkəb adın tərkibində, mürəkkəb ad görürsünüz burada. Mürəkkəb ad görürsünüz, xey. Deməli, iki səhvdir. İki olanları çıxırıq. Gəldik, şimdi yanlış. İki... 4. Nümunədəki bütün mənsubə şəkilçi isimlərin aid olduğu şəxs dəqiq deyil. Niyə yox? Nəğməsən, könül nəğməsən, yanlışdır. Elə şey olar. Bacım, mənim bacım, deyil. Yanlış. Yəni, yanlışlar nəyə götürməli? Yanlışı. Oradan doğrunu 1-4. Yəni, 1-3-4-də də ona baxın. Sonra 171. Bitik çift, bitik. Hə. Mən müqayisə edərək ortaq və fərqli cəhətləri neyini? Müəyyən edin. Fərziyyələrin doğru olmadı, amma yol açı. Nəsə, nümrədə ümumilikdə 4 düzəltmə isim var. Fərziyyə, yoldaş, əlizadə, cəmiyyət, sənin kimi insanlar getdi, gərəkli isim deyil. Hökümdar, qızcığaz, Şirvani, Türkmənistan, Türkmənistan, sürgün, sürgün edilmək də bir dənə feildir. Görsün, bax, buna çaşmayın. Bax, bu bir dənə feildir. Onları bunu çıxırıq. O isim deyil. İnsanlar gedirdilər,
Neyi? Sənin kimi insanlar gerekir. Axı düzeltmə deyil. İnsan necə düzeltməlidir? Deməli bir. Hər ikisi ortaqdır. Cümlədəki isimlərdən üçü müstəqil cümlə özüdür. Fərziyələrin doğru olmadı. Amma yoldaş Əlizadə cəmiyyətə sənin kimi insanlar. Gəl insanı necə insanlar? Sənin kimi insanlar. Nəyə cəmiyyətə? Bu ortaq deyil. Çünki burada çoxdur. Əsnəyirəm yuxusuluqda. Fərqli cəhət. Xəbəri predikativ sözlə ifadə olan cümlədə bu predikativ sözdür. Predikativ söz gərək sözüdür. Ona görə üç fərqli cəhətdir. Nə burada, nə burada predikativ söz yoxdur. Var, yox, gərək, lazım, bəs, mümkün. Yerlik halı sözlə başlayan cümlədə əzləmə bildirən şəkildə düzələn isim var. Hə, hökümdarın qızcığası, əzləmə. Necə? Başa düşmədim. Xitabın da düzəltmə ismi yoldaş sözüdür. Axı o bir dənə ona qədər niyə var axı? Xəbər predikativ deyil axı. O gərək sözüdür, gərəklidir sözüdür. (175) Son damla enerjimi alın məndən. 175. Məşhur edeyim səni. Verilən cümlələrin müqayisəsi ilə bağlı hansı fikirlər Eylervin diaqramının heç bir xanasına yazıla bilməz? Yəni, heç bir yerə yazanmarım. Nə bura, nə bura, nə bura. Qazanın qapağının tıxacını, qapağın tıxacını, qazanın qapağının tıxacını çıxarıb cibinə qoydu. O daim ədəbiyyat fənnə yaxşı qiymət alar, lətvəsi dələr uzaq. Bilik və bacarığı digər şagirdlərə örnək hesab olunardı. Cümlədəki isimlərdən ikisi düzəltmədir. Qapa, qapaq, tıxa, tıxac. Bu düzdür, bunu bura yaza bilərəm. Bir yerə, hər hansı bir yerə yaza bilərəm. Biri çıxardıram. Yəni, biri çıxıramsa, deməli, bu getdi. Düzdür mü? Cümlədəki ismin yalnız 4 fərqli halına aid isimlər var. Aldıq halda olan isim yoxdur. Yönlük, təsirlik, yəlik, yəlik. Neçədən oldu? 3 fərqli halı var. Sonra o daim ədəbiyyat fənnindən yəlik, çıxışlıq, qiymət ala bilik və bacarığı ilə adlıq, adlıq şagirdlərə yönlük. Yaza bilərəm bunu? Deməli, ikinlə çıxıram. Yəni, bu yana yaza bilərəm. Nahara baxdım. İkiyə baxmadım, hə? Üçə baxırdım. Adlıq halda olan isim işlənməyib. Adlı xalda onun isim var. Zaten bu şey bir yerə azam var. Üçü də çıxıram. Cavab D deyil. Cavab D-dir. Nədir cavab? 3-5-də E variantı. 3-5 verib. Ondan mən 3-də nəyə gözümdən qaçırdım? Bir uzaqdan baxaq. İsimlər var. Adlı xalda onun isim işləmi. Hə də yazıla bilməz. Of, oy da yazıla bilməz. Var da burada adlı xal ona görə. 3. Düzəltmə isimlərdən ikisi eyni şəkilçiləndir. Bir də o 5 cavabı bildikdə, 5, 5-ə baxaq. İlk isim quruça sadə olsa da qazan və qazan və bir də burada ədəbiyyat. Amma ədəbiyyat düzəltmədir. İlk isim quruça sadə olsa da sonuncu isim quruça düzəltmədir. İlk isim quruça sadə olsa da nə? Yox, ilk isim sadə olsa da sonuncu isim quruça düzəltmədir. Tıxa, tıxaç. İlk isim sadədir, sonuncu isim düzəltmədir. Bunu axı yaza bilirəm. Necə 5 olur? Orada cavab. Yəni 5-i bura yaza bilərəm də. Elə deyil. İlk isim sadədir, elə deyilmi? İlk isim sadədir, sonuncu isim düzəltmə. Burada da sonuncu isim tıxaç sözüdür. Ah, cib deyil. Səbsə, 3-5, 3-5, bağışlayın. Onu yığışdırsan, yəni, müəllimin fikri yayınlanda bir kömək eləyə bilərsən də, hə? Hə, tamam. Bir də demir, burdan yaxınam deyə. O qədər yaxın, yaxşı görünmür çox yaxında. Neçəyə baxım? Sən alın, bu həllər. Əllərin elə bir qar, sənin əllərin mənsubiyyət adlı, qarın çiçəyi yiyəlik adlı.
Harda kızım? Gel o düzeltti Allah. Senin ellerin ne zaman? Demek senin ellerin adlı, gülüm adlı, ellerin adlı, qar, yelik, şeynir adlı, ayaman elinde yerlik, təzə sənin əlini təzə haldı. Hal istəmir məndən. Yerlik, əlim, adlı, əllərin, adlı, əlimin, yəlik, sərt sifət əlcəyidir, adlı. Bitti. Hah, bununla da bugünkü izahımız sona çatdı. Əziz YouTube izləyicilərimiz, özə yaxşı baxın. Bilirəm artıq bunu izləyə-izləyə siz videoları bəyəndiniz, kanala abunə oldunuz. Bilirəm mən öz abunəçilərimə güvənirəm. Fikrinizi və ya təkliflərinizi, iradlarınızı yaza bilərsiniz. Özə yaxşı baxın, sağlıqla qalın, görüşərik. İndi Gülara play dayandıracaq və qayıt edəcək.